Müğənni Şəbnəm Tovuzlu atası ilə bağlı paylaşım edib. Sənətçi valideyni ilə birgə fotosunu Instagramda paylaşaraq bu fikirləri qeyd edib. Canım atam, Allah sənin canını sağ etsin. Bir dərdim də sənsən. Səni itirməkdən çox qorxuram. Allahım bunu mənə hələ yaşatmasın. Tək ki, hər şey sənin ürəyincə olsun. Yetər ki, sən gülümsə. Müğənni Nigar Cəmal sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Sənətçi Instagram hesabında idman zalında lentə alınan yeni görüntülərini paylaşıb. Məşq prosesi zamanı ifaçının yanında həmkarı Eldar Qasımov da olub. Hər zaman fit və cazibədar görünüşü ilə seçilən 42 yaşlı Nigar bu dəfə də diqqətləri üzərinə çəkməyi bacarıb. Onun paylaşdığı görüntülər sosial şəbəkə istifadəçiləri tərəfindən maraq və rəğbətlə qarşılanaraq çox bəyənilib. Məlumat üçün bildirək ki, Nigar Cəmal uzun müddətdir idmanla məşğuldur. Hətta sənətçi bir müddət əvvəl etdiyi akrobatik hərəkətlərlə gündəmə gələrək müzakirələrə səbəb olmuşdu.